Hər vaxtınız xeyir Sport Info TV izləyiciləri, daha bir video ilə qarşınızdayam. Dünən Avrokuboklarda mübarizə aparan təmsilçilərimizdən sabah Konferans Liqasının 3-cü təsnifat mərhələsinin ilk oyununda evdə Serbiya Partizanı ilə üz-üzə gəldi. Həqiqətən maçdan öncə Avrokuboklar təcrübəsinə əsasən favorit qonaqlar göstərilirdi. Lakin sabah baxımlı və əzimkar futbol nümayiş etdirərək rəqibinə 2-0 hesabı ilə qalib gəlməyə bacardı. Bütün zonalarda mən deyərdim ki, üstün tərəf sabah idi. Həm toplu, həm də topsuz oyunda qonaqlara qarşı böyük üstünlük yaradıldı. Heç bir kobud səhvə yol verilmədi. Taktiki intizam var idi. Hücumda isə aqressiv və istəkli görsənirdi komandamız. Zamanında hücumda çoxalmağı da çox yaxşı bacardı Murad Musayevin komandası. Yəni buna görə də Sabah klubunun texniki heyətinə, baş məşqçisinə yağlı 5 düşür həqiqətən. Sadəcə olaraq əhsən. Yəni cavab qarşılaşmasında da mən elə düşünürəm ki, xüsusilə ilk 15-20 dəqiqə önəmlidir. Bu 15-20 dəqiqəlik periodu atlata bilsək, rəqibin təzyiqini qıra bilsək, Belqraddan da qələbə ilə qayıdacağımıza şübhə etmirəm. Yəni Partizan kimi bir komandanı oyununu qəbul elətdirmək, bəzi məqamlarda top rəqibdə olsa da meydançaya çox düzgün şəkildə yerləşən sistem komandasıdır artıq deyə bilərik Sabah klubu. Yəni bu baxımdan son 3 Avrokubok qarşılaşmasında qələbə ilə başa vurmağı həm futbolçuların mental olaraq, fiziki olaraq çox yüksək səviyyədə olduqlarını göstərdilər. Bugün sabah çox önəmli bir addım atdı. İnanırıq ki, səfərdən də istənilən, arzulanan nəticə ilə qayıdaraq Konferans Liqasının playoffuna vəsiqə qazanacaq. Sabaha ümidimiz böyükdür, necə deyərlər və inanırıq, çünki klub özü inanır, rəhbərindən tutmuş məşqçisinə, futbolçusuna qədər hamı inanır, biz də inanırıq. İnşallah Belqraddan sərfəli nəticə ilə komandamız qayıdaraq növbəti öz adına, öz tarixi adına ilkə imza atacaq və Konferans Liqasının playoffuna yüksələcək. Uğurlar sabah.